əəə əbudu muxlison lehu dinin Buna uyğun olaraq da peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki səbun yecri lil abd əcrühunna və hu fi qəbrihə. Ba'd mawtihə. İki 7 şey var ki, yəni o şey qul dünyasını dəyişəndən sonra da, yəni onun qəbrində onun mükafatı ona gələr. İkinci cəmdə "allama ilma" yəni birinci cümlə ilə eyni, elm öyrədərsə. Burada fikir versək, "allama" yəni yəni kim çoxlu elm öyrədərsə. Kim çoxlu elm? Yəni alimlərin, elm tələbələrinin, yəni elm ilə məşğul olan, daima elm ilə durub, elm ilə oturan kəslərin tərifinə burada nə var? Dəlil var. Ki, yəni həqiqətən onlar dünyasını dəyişəndən sonra onların əjrləri yəni Ya bir də o olanda da kəsilməyəcək. Çünki o onu öyrətdi, o onu öyrətdi, o onu öyrətdi. O kəsilmir qiyamətə qədər. Allah istəsə onu qiyamətə qədər aparar. Ona görə bir dəfə Şeyx Hozanddan soruşurlar ki, Şeyxülislam ibn Teymiyyə Allah təala niz oldu ki, yəni bunun elmini yaydı. Deyir ki, o daima insanlara fayda verirdi. İki və ayə gətirir ki, "İki fe'amma fe'amma zabadu feyazhabu jufaa". Yəni köpük nə edir? Suda tez fax deyib gedir. Yəni qalmır. Görürsən, su tökülür, köpüklər olur. Saniyələr. Yəni insanlara fayda verən şey isə o, ma'am ma'en fa'unnas, feymkus fi al-ard. Yəni insanlara fayda verən şey isə yer üzərində qalıcıdır. Yəni həqiqətən insana nə fayda verirsənsə, o Allah təala ona bərəkət verir. Ona görə də Şeyh Rüstəm Ümteymiyyə Rəhiməllahın Allah təala, yəni kitablarına bərəkət verib. Ona görə ilm öyrənən kəs birinci nə, nəyi düşünməlidir? Özündən cəhaləti qaldırsın. Necə boyaq dedik ki, yəni keyfeyyətetə qeymən layad rima yəttaqi necə ibadət eləsin bilmir, necə Allahdan qorxsun bilmir ki, necə Allahdan qorxmaq lazımdır. Ölmə elm öyrənsin ki, Allahdan qorxsun, təkvalı olsun, çəkilsin, harda nə etmək lazım olduğunu bilsin. Və ikincisi nədir? Özündən qalxandan sonra başqaları ilə qalxsın. Yə yəni, bilsin ki, bunda da nə var? Xeyir var. Çünki peyğəmbərlər gəlmiş nə üçün? İnsanlardan cəhaləti qaldırmaq üçün rusulan mubeshirin ve unzerin la alla yakuna lin nas ala llahi hujjatun ba'da rusul ikimiz resullar göndərdik mubeshirin ve unzerin yəni onlar müjdəliyidilər həmçinin qorxut çəkindirirdilər Allahın əsabı ilə nəyə görə çünki insanların onlardan sonra Allah'a hüccəti qalmasın yəni ilm varsa artıq hüccət yoxdur çünki ilm öyrənirsən ki yəni həmin cəhaləti qaldırsan Allah tığa, həmin cəhaləti qaldırmaq üçün göndərmişdi aydındır Və sonra buyurur ki, ikinci şey odur ki, awkara nehran au hafar bi ra. Yəni və yaxud da kim bir çay axıdarsa, və yaxud kim bir quyu qazarsa, onun da yəni mükafatı qəbirdə qula gəlib çatır. Və yaxud da buyurur ki, awgarisana xla. Xla kim ağac əkərsə. Ağac əkirsən, insanlar faydalanır. Görsən, bunların hamısından insanlara fayda var hamısında insanlara fayda var. Ona görə də qəbrdə olaraq olanda da, yəni qulun, yəni Allahın rəhmətidir ki, qulun savablarını kəsmir Allah təala. Sonradakı ki, "Əv bəna məscidə" kim məscid tikərsə. Yəni məscid tək məscid deyil yəni. Həmçün kim musallə tikərsə, yəni namaz qılan yer. İnsanlar hətta kim insanlara elm öyrənmək üçün bir şərait yaradarsa, o şərait yaradan yerdə nə var? Onun üçün daima Yəni axır sadəqə var. Və hətta o səbəb olacaq, orada elm elmlər öyrəniləcək və ondan sonra da o, ona öyrədəcək, ona öyrədəcək qiyamət gününə qədər Allah Teala istəsə. Yəni artırar vallahu yudaifu, yudaifu limən yaşa. Allah Teala istədiyinə artıran. Sonra av varasa mushafan, kim bir musaf miras qoyarsa, və sonra buyurur ki, abuta raka velan istəğfiru lehu ba'da mautih. İza Yəni o bir övlad qoyub gedərsə, hansı ki övlad ondan sonra, yəni ona dua edəcək. Yəni onun istighfar, bağışlanma diləməyini istəyəcək. Ona görə həqiqətən qardaşlar övladın salih olması ata üçün nemətdir. Dünyadakı nemətdir, ax, yəni öləndən sonra da nemətdir. Dünyadakı nemətdir ki onun həmişə başı uca olur. Yəni salih oğul olan atanın başı uca daima oğlu ilə nə edəcək? Fəxr eləyəcək ki, Salih oğlum var. Ona görə övladları, yəni Salih tərbiyə eləmək lazımdır. Quran və sünnə üzərinə tərbiyə eləmək lazımdır. Yəni ən gözəl tərbiyə Allahın sevdiyi şeyi övladə öyrətməkdir. Ki Allah Tala bunu sevir, Allah Tala buna qəzəbi tutur. Eləmə. Hətta eləsə belə uşaq görsən, yəni yaşda az olur, bu şeyləri başa düşmür. Amma daima dinə tərbiyədir. Çünki tərbiyə nədir? Yəni uşaqkən tərbiyə daşı yazılmış yəni ə, yazı kimidir. Sən hiss eləməsən, amma onu təsir eləyir. Yəni gəlin soruşaq qardaşlardan, hamsi deyəcək, atam belə eləyirdi, anam belə eləyirdi, atam bu tərbiyəni vermişdi. Xüsus babam belə eləyirdi. Ona görə ən gözəl tərbiyə nədir? Özün əxlaqlı olubsunla evdə yaşamağın və həmçinin uşağa Allah və Rəsulun sevdiyi şeyləri xəbər verməyindir və ondan sonra da elm yoluna yönəltməyin çünki ən gözəl yol elm yoludur ondan böyük yolu yoxdur